Sərbəst güləş üzrə millimiz Maxaçqalada təlim məşq toplanışını davam etdirir. Fevralın 8-dən Dağıstan komandası ilə birgə toplanış keçən seçməmiz həm fiziki, həm də taktiki texniki hazırlığın yüksəldilməsi üzərində çalışır. Birgə təlim məşq toplanışı fevralın 25-də başa çatacaq. Martın 18-dən 21-nə də Macaristanın paytaxtı Budapeştdə təşkil olunacaq Avropa Olimpiya Təsifat turnirinə hazırlıq xarakteri daşıyan təlim məşq toplanışına baş məşqçi Namiq Abdullayev və böyük məşqçi Zəlimxan Hüseynovun rəhbərliyi altında 11 güləşçimiz qoşulub. Bunlar Əfqan Xaşalov, Georgi Ecişaraşvili, İslam Bazarqanov, Əhməd Nəbi Qvarzatilov, Əli Rəhimzadə, Turan Bayramov, Hacı Murad Hacıyev, Abubakır Abakarov, Osman Nurməhəmmədov, Şərif Şərifov və Cəmaləddin Məhəmmədovdur. Komandamızın digər üzvləri isə məşqçi Arif Abdullayevin rəhbərliyi altında Bakıda məşqləri davam etdirir. Xatırladakı sərbəst güləşçilərimizin bir qismi fevralın 26-dan 28-nə dək Kiyevdə keçiriləcək Ukraynanın məşhur güləşçilərinin və məşqçilərinin xatirə turnirində iştirak edəcəklər. Bu yarışdan sonra isə Avropa Olimpiya Təsifat turnirinə son hazırlıq prosesi martın 1-dən 14-ünə dək Bakıda Olimpiya Güləş Mərkəzində reallaşacaq.